Azadlıq meydanında vətən müharibəsində qələbəyə həsr olunmuş zəfər paradı keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və xanımı Əminə Erdoğan zəfər paradında iştirak ediblər. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevə və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğana raport verib. Dövlət başçıları əskərləri salamlayıblar. Salam, əskər! Hərbi orkestr Azərbaycanın və Türkiyənin dövlət himnlərini ifa edib. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev paradda çıxış edib. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyev. Hörmətli Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı, əziz qardaşım Rəcəb Tayyip Erdoğan, əziz hərbiçilər, hörmətli qonaqlar, xanımlar və cənablar. İlk növbədə xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş şəhidlərimizin əziz xatirəsi bir dəqiqə sükutlə yad edilsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün tarixi bir gündür. Bugün azadlıq meydanında zəfər paradı keçirilir. Mən çox şadam ki, bu paradda mənim dəvətimi qəbul edərək Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı, əziz qardaşım Rəcəb Tayyip Erdoğan iştirak edir. Eyni zamanda Türkiyədən gəlmiş böyük nümayəndə heyəti iştirak edir və Türk əskər və zabitləri iştirak edir. Bu bir daha bizim birliyimizi, bizim dostluğumuzu, qardaşlığımızı göstərir. Vətən müharibəsinin ilk günlərindən, daha doğrusu ilk saatlarından biz Türkiyənin dəstəyini hiss edirdik. Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan ilk saatlarda Azərbaycanın haqq işinə öz dəstəyini verdi. Onun açıq, bir mənalı və sərt açıqlamaları Azərbaycan xalqını çox sevindirdi. Mənim qardaşım demişdir ki, bu müharibədə Azərbaycan haqlıdır. Demişdir ki, Azərbaycan tək deyil və Türkiyə hər zaman Azərbaycanın yanındadır. Bu, birliyimizin, qardaşlığımızın təzəhürüdür. Türkiyənin Azərbaycana verdiyi siyasi və mənəvi dəstək hər bir Azərbaycan vətəndaşını qürurlandırır, sevindirir və bugün biz birlikdə zəfər paradında iştirak edərkən bir daha bizim birliyimizi həm xalqlarımıza, eyni zamanda bütün dünyaya göstəririk. 44 gün ərzində Azərbaycan parlaq qələbə qazanaraq Ermənistanı məqlub etdi. İşğala son qoydu. Bu 44 günün hər günü bizim şanlı tariximizdir. Hər gün Azərbaycan ordusu irəli gedirdi. Hər gün yeni şəhərlər, kəndlər, qəsəbələr, yüksəkliklər azad edilirdi. Azərbaycan əskəri, Azərbaycan zabiti bir amalla vuruşurdu ki, bu işğala son qoyulsun, bu haqsızlığa son qoyulsun, ədalət zəfər çalsın, tarixi ədalət zəfər çalsın və buna nail olduq. Daha sonra Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan zəfər paradında çıxış edib. Bu zəfər gününüzdə sizlərlə bərabər olmaqdan büyük bir bahtiyarlıq duyuyoruz. İlham Əliyev qardaşımə nazik daveti
ve misafirperverliği için şükranlarımı sunuyorum. Azerbaycan'ın 44 gün süren destansı mücadelesinde şehit düşen yiğitlere Cenab-ı Allah'tan rahmet, gazilerimize aciz şifalar diliyorum. Karabağ'ı 30 yıllık hasretin ardından ana vatanla buluşturan Azerbaycan ordusunun neferlerini tebrik ediyor, onları dualarla cepheye gönderen anaların ellerinden öpüyorum. 20 Ocak'ta şehitlerin kabirlerine bırakılan karanfiller nasıl bağımsızlığı hatırlatıyorsa, şimdi de Dağlık Karabağ bölgesine has Harı Bülbül Azerbaycan topraklarının özgürlüğünün simgesi haline gelmiştir. Azerbaycan'ın hem askeri hem diplomasi alanında elde ettiği bu başarıda en büyük paylardan biri şüphesiz ki kıymetli kardeşim Cenab-ı Prezident İlham Aliyev'e aittir.